Əşət bəy, bu həmin o bayramdır ki, həc ziyarətinə gedirlər həm də, düzdürmə? Bəli. Və bəzən görürük ki, artıq neçənci dəfədir həc ziyarətinə gedir, artıq neçənci, 100-cü adamdır ki, göndərir məsəl üçün həc ziyarətinə və bu bayramda həc ziyarəti önəmlidirmi? Baxın, bu günlərim sizə bir misal deyəcəm. Bizim İslamla bağlı yanaşmamızda o qədər ciddi yanlışlıqlar bəzən var ki, qarşımıza çıxır. Əslində, həc nədir? Həcin mahiyyəti nədir? Sizə bir misal deyəcəm. Baxın, bu günlərim 1945-ci ildə Birləşmiş Millətlər Təşkilatı quruldu, təsis edildi. Bu, beynəlxalq bir təşkilat oldu. İnsanların, insanlığın problemlərinin həlli üçün qurulmuş bir təşkilatdır. Halbuki, Allah həclə bağlı anlayışı ilk anlardan etibarən bizə əmr eləyib. Yəni, həc gedib o dörd divardan ibarət olan Kəbənin ətrafında fırlanmaq deyil. Həc gedib o Səfa Mərvə arasında sadəcə qaçmaqdan ibarət deyil. Həc gedib Quranda olmadığı halda əlinə daş alıb güyə şeytan daşlamaq deyil. Həc bu deyil. Həc beynəlxalq konqresdir. Həc insanların bir araya gələrək insanlığın problemlərinin həlli üçün bir məkandır. Bu günləri Amerikada, New Yorkda bu həyata keçirilirsə, Allah bizə əsrlərlə, min illərlə əvvəl bunu istəyib ki, bu sistemi qurun. Amma bu günlərim təəssüflər olsun ki, müsəlmanların kafir adlandırdıqları şəxslər və yaxud da dövlətlər və yaxud da qurumlar bunu qurdular, təsis elədilər. Allah bizdən bunları istəyir, amma başqaları eləyir, biz kafir adlandırıq. Allah bizdən quldarlığı məhv eləməyimizi, aradan qaldırmağımızı istəyib, amma baxırıq ki, bunu həyata keçirənlər, başqa kafir adlandırılan insanlar olub, ən axırda qadağan eləyən Mavritaniya olubdur, Səudi Ərəbistanı olub. Təsəvvür edin, bu günlərin Peyğəmbərdən danışarkən Peyğəmbərin xanımı ilə atla, dəvə ilə yarışmasından bəhs eləyən müsəlmanlar, bir də görürük ki, ən axırda sonuncu dəfə qadınlara sürücülük vəsiqəsini verməyə Səudi Ərəbistanı bir heç 10 il deyil icazə verdilər. İslam anlayışımızda problem var bizim. Yəni, bu günlərim həccə gedib gəlmək mənim hacı və yaxud da hacı xanım olmağım deyil. İslam məndən bunu istəmir. İslam mənim həqiqətən bu günlərim insanlığa dair oradakı, özdə Quran-ı Kərimdə Bəqərə surəsinin 197-ci ayəsində var, bir ay deyil. Bir ayın içində, zilhicə ayın içində müəyyən bir gün deyil, aylar deyir. Yəni, bu günlərim hər hansısa bir məsələ varsa, deyir ki, cümə günü insanlar yığışıb həmin bölgənin problemini həll eləyirsə, bayram vaxtları deyək ki, daha geniş bir spektrdə bu məsələni, cavabını tapmağa çalışırıqsa, digər vaxtlarda, məsələn, deyək ki, illik 3 ay, 4 ay bir araya gələrək insanlar həmin o insanlığın problemini, məsələn, nə eləyə bilərik? Minada, bilmirəm, videolarını yəqin ki, bizim tamaşaçılarımız da görürlər, milyonlarla çadırlar var, milyonlarla insan o yerdə bir neçə gün gecəliyirlər. Bu, ondan sonraki il ərzində heç bir zaman istifadə olunmur. Yəni, biz bu günlərim Ukraynada, Rusiya savaşında bu zülmə məruz qalan insanları orada saxlaya bilməzdikmi? Yəni, digər ölkələrdə olsun, həmin o insanlara orada bir sığınacaq yeri eləyib, onların məsələsini həlli üçün bunu istifadə eləyə bilmərikmi? Eləyə bilərik. Amma bugün insanlar gedib orada günlərlə qalıb, ciblərindən də 10 minlərlə pul xərcləyib, təzdən gedib daş yığıb, güya orada betona daş atmaqla sən şeytan daşlamaq anlayışını eləyirsənsə, bu İslam deyil. Bu, həqiqətən bizim İslamın mahiyyətindən kənar düşüncəmizin nəticəsidir. Yəni, heç bir zaman Peyğəmbər bizdən bunu arzulamayıb və yaxud da Allah bizə bunu əmr eləməyib. Hətta bunu İbrahim Peyğəmbərindən əlaqələndirirlər. Deyirlər ki, İbrahim Peyğəmbər deyir ki, gedin orada insanları dəvət elə, insanları çağır deyir. İnsanları dediyi halda bu günləri müsəlman olmayanı ora icazə vermirlər girməyə. Müsəlman əgər ölkəsində yaşamırsansa, sən gedib orada həc anlayışını həyata keçirməyin mümkün olmur. Niyə? Deməli ki, sənin din anlayışında bir problem var. Yəni, gəlin bu məsələni aradan qaldıraq. İnsan 10 dəfə, yaxşı deyək ki, bir dəfə getdin, başqa ölkələrə də gedə bilirsən, gəzə bilirsən, istirahət edirsən, turistsən. Yaxşı, bura da bu məqsəd üçün getdin. İkinci dəfə nədir? Üçüncü dəfə nədir? Ora getdiyin zaman yəni, Allaha daha mı yaxın olursan? Xeyir işləri üçün o pulu yönətmək təbii daha məqsədə olunmur. Təbii ki, mən onu demək istəyirəm ki, o eyni məntiqlə belə bir anlayış var ki, ora getdiyin zaman sanki süddən çıxmış ağ qaşıq olacaqsan. O zaman orada yaşayanlar hamısı gül kimi olmalıdır. Halbuki mən özüm də dəfələrlə olmuşam, səhvəm, eyni səhvləri eləmişəm. Yəni, o elədiyim səhvlərdən nəticə çıxardıram. Mənim özümü belə orada aldadıbdılar. Təvaf elədiyin zaman belə orada Kəbənin ətrafında bir də görürsünüz ki, kəsirlər sizin kəmərinizi, oradan pul oğrayanlar da olur belə. Yəni, ona görə İnsan deyirəm ki, xisləti hər yerdə təbii ki, ona görə deyirəm ki, bu məsələ yanaşmamız fərqli olmalıdır ki, biz həc anlayışını ildə 12.000-13.000 aparıb verməklə, qaydanda adım Hacı xanım, sənin həyatını dəyişmirsə o,
sənin digər yerlərə getməyinə heç bir fərqi yoxdur. Ən gözəl, ən böyük xeyir iş bir insanın dediyiniz kimi qarnını doyurmaqdan daha üstün olan tələbə oxutmaq. Mütləq. Tələbə müqəddəs işdir, mən hesab edirəm. Təhsil, təhsil, təhsil. Çünki mən ona görə deyirəm ki, bu günlərin bizim ən böyük problemimiz cəhalətdir. Cəhalət də nədir? İnsan bilmədiyinin düşmənidir. Biz bildiyimiz zaman, düşünməyə başladığımız zaman, sorğuladığımız zaman bir çox şeylərin həqiqətən açıldığını, anlayışın şahidi oluruq. Mən ona görə də təhsildə daha çox da qızlarımızın, qadınlarımıza daha çox önəm verilməsini istəyirəm ki, hətta əsrimizin əvvəllərində Hacı Zeynal Abidin Tağıyevin özünün elədiyi qızlar məktəbinin açılması da əbəs deyildi. Çünki bir qadının yetişməsi bir cəmiyyətin formalaşmasıdır. Amma bugün təəssüflər olsun ki, din adı altında qadınlarımızı ictimai həyatdan uzaqlaşdıraraq, evində sadəcə güyə uşağa baxmaq adı altında bir yerə yığıb kənara çıxmağa imkan vermir. Məscidə hətta bugün getməyə bilə elə dar yerləri gətirib qadınlara məxsus edirlər ki, sənin burada işin nədir? Ged evində bunu eləyə bilərsən. Niyə? Sonra o qadınlarda nə inir? Yenə də İslamda yer olmayan pirlərə, ocaqlara, hansısa seyidlərə, qaloş pirinə, pərdə pirinə, güya cərciz peyğəmbər anlayışı uydurubdular, bu güya buna. Gedir, nə inir? Din anlayışını onunla aradan qaldırmağa çalışır, doldurmağa çalışır. Bu İslam deyil. Bəli, biz İslamı sevirik, biz Allahı sevirik, amma mövhumata, xurafata qarşıyıq təbii ki. Və gələn zənglərdən ən çox deyirlər ki, başa düşürəm ki, bəlkə də sizi dinləməyiblər, deyirlər ki, çatdırıb qurbanımı kəsə bilməmişəm, günaha yazıldı mı? Yox, yazılmır deyən. 3-4 gün ərzində bunu həyata keçirə bilərlər. Əgər çatdıramırsa, onun əvəzini insanlara, qonşuluğuzda və yaxud da qohum-əqrabada olan, çətinliyi olan insanların çətinliyi aradan qaldırmağa sərf eləsəniz daha gözəl olur.